Hazreti Muhammed Aleyhisselamın bu qiyamının səbəbi nədir? Çünki səbəbi biz tapa bilsük, onun nəticəsi nədir biləcək? Çünki nəticə ilə insanlara təsir qoymaq. Səbəblərdən biri də özü qardaşı Məhəmməd Hənəfiyə bir məktub yazır. لِإِصْلَاحَ فِي اُمَّتِ جَدِّ رَسُولِ اللّٰهِ Yəni, cəddim Peyğəmbərin ümmətində islahat aparmaq. Biz ümmət məsələsini götürəndə bəziləri elə bilirlər, ümmət deyəndə ancaq elə müsəlmanlar. Xeyr, ümmət müsəlmanlar demək deyil. Yəni, ümmət odur ki, o Peyğəmbər zühur ediyəndən, Peyğəmbərliyə məbus olandan, Peyğəmbərlik fəaliyyətinə başlayandan, onun dövrünün və ondan sonraki dövrün insanları. O ümmət Məsihi də ola bilər, o ümmət Yahudu da ola bilər, o ümmət müsəlman da ola bilər, o ümmət bütpərəst ola bilər. Ümmətdən məqsəd dindaş demək deyil. Ümmətdən məqsəd zamanın insanları. Əsas budur. Həzrət Peyğəmbər özü gəlmişdi insanları islah eləsin. Peyğəmbər gəlmişdi bütün insanlarda olan Allahın qoyduğu əxlaqi keyfiyyətləri oyatsın. Həzrət Peyğəmbərin özünün buyurduqları kimi ki, bununla işimiz yoxdur. Həzrəti Peyğəmbərdən sonra müəyyən müddət ərzində insanların Peyğəmbərin buyurduqlarına əməl etmək baxımından istiqamətlərini dəyişdilər, təhrif elədilər. Yəni, insanlar ki, vəzifəsini Peyğəmbər 23 ildə öyrətmişdi, o vəzifəni əydilər başqa tərəfə. Tamamən başqa tərəfə. Hətta Cabir ibn Əbdullah Ənsarini Zeyd Ərqəmlə fikir edirəm, görüşlərinin birində gördü ki, Zeyd ağlayır. Cabir dedi, niyə ağlayırsan? Dedi, necə də ağlamayım? Artıq Peyğəmbərin qıldığı namaz qılınmırdı. Yəni, çox qısa bir zaman keçmişdi. İnsanlar fasiq olmuşdu. İnsanlar yolundan çıxmışdı. İnsanlar hədəfdən şaşmışdı, belə deyək. Yəni, Allahın ki, insanlara Peyğəmbərini göndərməkdə məqsədi nə idi? Onları hidayət eləsin, onları təmizə çıxarsın, onları mənəvi cəhətdən paklasın. Köləlikdən insanı çıxarsın, layiqli insanı bənd eləsin. İnsanı köləlikdən çıxardıb azad eləsin. İnsanı nəfsinin köləliyindən çıxardıb insanı azad eləsin. Bir dinə söz, insana şəxsiyyət versin. Həzrəti Peyğəmbər salavatullahın gətirdiyi məktəbi, dini ki, 23 ildə zəhmət çəkib gətirmişdi, 25 ildə körləndi. 25 ildə tamamən dəyişdi.